Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,3 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi, kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsidir. Mərkəzi yola və Araz marketə yaxın məsafədədir. Evin yanında əlavə ev də var. Qohum ailələr üçün uyğundur. Sol tərəfdə eyvanı, dəhliz, dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır və mətbəxdən də eyvana çıxış var. Bir otaq, İkinci otaq, dəhlizin sonunda solda. Üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə dəhlizdən sağda isə dolab otağı. Evin qiyməti 90.000 manat. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Araz marketə və mərkəzi yola yaxın məsafədədir. Ətrafda tam yaşayışdır, yolu da asfaltdır. Sənəd həm evin, həm torpağındır. İpoteka üçün də yararlıdır. Qiyməti yenidən qeyd edib 90.000 manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.